Əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə qaz ətindən qovurma hazırlayacağıq. Qaz ətini yaxşıca təmizlədikdən sonra yuyuruq. Suyu süzüldükdən sonra tavaya düzürük. Zövqə görə duz və qırmızı pul biber əlavə edirik. İstiot əlavə etmirik, çünki ətin rəngi daha da qaralacaq. Bir qədər yağ əlavə edirik, hardasa 100 qram. Qapağını qoyuruq və gözləyirik ki, pişsin. Qaz əti cavan olduqda bu şəkildə pişirilir. Yox, əgər yaşlıdırsa, onda əvvəlcədən qaynadılıb, sonra pişiriləcək. Biz heç bir su əlavə etməmişik. Qaz əti pişdikcə suyu çıxır əvvəlcə, sonra isə yağa düşdükdə soğan əlavə edəcəyik. Halqavari şəkildə doğranmış soğanları üzərinə əlavə edirik və bir yerdə qovururuq. Soğanlar bir qədər öldükdən sonra 2 orta ölçüdə nar götürürük. Dənlədikdən sonra baxın, bu şəkildə əlavə edirik və bir yerdə qovururuq. Demək olar ki, yeməyimiz hazırdır. Siz də afiyetlə pişirib yiyə bilərsiniz. Nuş olsun. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.